Sumqayıtdakı Bayraq Muzeyinin ilk ziyarətçiləri, şəhərdə fəaliyyət göstərən təhsil, səhiyyə, mədəniyyət müəssisələrinin kollektivləri, eləcə də şəhər Gənclər və İdman Baş İdarəsinin əməkdaşları və idmançılar olub. Ziyarətçilərə muzey haqqında ətraflı məlumat verilib. Bayraq Muzeyinin inşasına 2017-ci ilin fevralında başlanılıb və sentyabr ayında tikinti işləri başa çatdırılıb. Muzeyin dənizkənarı bulvarda inşa edilməsi şəhər sakinləri ilə yanaşı, yay aylarında istirahətə gələn qonaqların da eksponatlarla tanış olması üçün imkan yaradır. Qeyd edək ki, indiyədək Sumqayıt şəhərində Bayraq Muzeyi olmayıb. Muzeyin istifadəyə verilməsinin şəhərdə fəaliyyət göstərən ali və orta ümumi təhsil müəssisələrinin tələbə və şagirdlərinə vətənpərvərlik hisslərinin aşılanmasında böyük əhəmiyyət olacaq. Lamiyə Mustafayeva, Ətrabə Rızayeva, Əfqan Poladlı, Azərtac, Sumqayıt.